Dalga ne abi ya? Senin sonun çattı Bedirhan. Ata! Kaspadın bunu Gansa. Hayır Şeriban, atamı öldürün ya siz. Hayır Şeriban, polis! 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 Örgene bölgene bölgene. Buradayım, polis sanmıştınız. Sen Hindistan polisi sen? Beli. Dolayısıyla hani sen bilmiyorsan ki filmlerinde polis her şeyi kurtarandan sonra gelir. Doğru sen. Özür isteyelim. Sen tez gelmişsen. Ben arazi deyem. Orada gel, orada gel, orada gel. Daha ne? Ne abi? Ya. Öldüm vatamı kasmadım bırakınca her şeyin ama benim tek hatamdı. Görürsen o yalvarır oğlum. Öldürme. Öldürme atam. Beni vur, onu vurma. Yok balaca. Onu ben öldürmeyeceğim. Doğru da. Öldürmeyeceğim atanı. Teşekkür ederim kaspadın bağganza. Onu sen öldüreceksen. Yok. Tut bunu. Yok. Ben atamı öldürebilmem kaspadın bağganza, yalvarırım size. Balaca diyesen kulağının dibi kaşınır. Yaş. Öldür atanı. Bağışla ata. Bak Gamza, sen niye ben atamı öldürttün? Malikna, git onu mamandan soruş. Mamandan? Mama neyli bata? Ata, sana söz vermem. Senin kanın yerde kalmayacak. Tam da emin de öyle mi? Söz vermem. Cede seni yandırırım ata. Öyle gelip öyle gelip ben böyle özlerini öldürür, özlerini yıkıştırır. Benim bir iş kalmadı ki mele. Öyle gelip öyle gelip ben böyle. Ərim Bədirxanın ölümündən 20 il keçir. Oğlum Bədirxandan qisas almayınca mən ərə getməyəcəm.
Ooo Rac. Görmürsen evdekilerle ne ağzıma gelen danışsan. Adını demeye katırına dair o Rac. Ha Rac, Rac, Rac. Çok özür istedim. Bana bak Betun. İcazı verirsen sen. Bir dakika. Ben onu bananlayayım. Bananlayayım onu. Yıkıştır silahı. Bana bak. Silahı yıkıştır. O bananı özüm yiyeceğim. Hala karasına. Metrun, sen yatmışsan fil kulağında. Fillere sen dostluğunu bilirsin. Bombayı yükselen nedir? Ben onları Dehli'de, Atel'de görmüştüm, Atel'de. İyi, kulak as, kulak as. Girmişler Atel'in içine. Kulak as akmak olabilsin, ben onu aldım. Ben kaldım. Olabilsin, onu aldım. Ona göre de boş boş serenleme. Peki. Bana bak. Alacaksansa Atel'de kalmadılar. Çayıklar gittiler. Oh Raç! Adam sen ne danışırsın? Raç, dur kalma. Yine demek istiyorum ki çık git. Raç! Ve sen? Ben burada kalıp onların başını katacağım. Yeter ki sen kaç, oh Raç! Sen onların başını necə katacaksan Ratxa? Böyle şeyleri meyve salma. Keyif elə get, hayatı yaşa. Yok. Ben bilirim onların başını necə qatacağım. Oğraç. Yok, Ratxa. Yok. Kaç. Ben sana ötürü gedə bilmirəm. Yok. Sen getməsən, onlar seni öldürəcəklər. Onları bilmirəm, senin sesin benim axırıma çıxacaq, Ratxa. Bura gör gözler. Ercilah! Ercilah! Bırak benim elimi! Polis! Polis! Madel Kahir! Polis çağırmışsınız. Buradayım. Hey, bana bak. Ay, sen hele bil biraz tez geldin axı. Sen axırda gelmeliydin. Üzü istedim. Sev çağırdınız, geldim. Haber edin. Bırak beni. Bırak. Bırak. Gel ben burada. Kino'nun axırına gel. Kino'nun axırına. Bana bak. Metron. Şimdi ben onu neyin yapayız ha? Ey! Axmaq, axmaq, ben sana dedim ki olabilsin onu aldım. Necəni, neynimə, neynimə fikrim var ha? Dəyə qalacaqsan ha? Qoy başını kaldırın. Baş dur ayağım. Yine deyirəm plan nədir bu, nəyə bak? Neyin yaşı? At onu ortalığa, qoy mənim için bir reaks eləsin. Yox, yox! Dur! Yox, baş qatmağın pis deyil, Rad. Məni azdırıb küçənin ortasında Mithun və onun o
ət meşoğu dostu ilə burada baş qatırsan, milyon. Ulama qapı kimi. Metron, icazə ver mənim bu dəqiqə. Bananla bağışaran yerə çökün. Dedim silahsız. Çökün. Məhv elə onu. Bu dəqiqə məhv elə onu. Yox, mən elə belə keçirəm. Fikir verməyin, siz davamızı. Bura bax, şapır çupır. Bu dəqiqə onu məhv elə. Raç! Görək qolumun gücünü, sakit. Səndən sonra. Sən canın, sən ulama, qoy işimi görün beynimə. Fikrimi yayındırma. Bircə zərbən yetəcək. Bir zərbən. Məhfəl onu, sənə dedim, məhfəl onu! Raç! Mən sənə deyəndə uğurlayarsan, tələs. Raç! Görürsən, əlim nə qədər uzundur. Hindistanda mənim əlim girməyən yer yoxdur. Şapır şapır! Məhbəl onu deyirəm sənə, məhbəl onu! Bu da sənə! Ölümcül, təpik! Ara şunu. Raç! Yox, o qədər yox! Raç! Silahınızə istifadə eləməyi indi sizə göstərəcəm. Raç! Raç! Dayanın! Dayanın! Siz bir-birinizi öldürə bilməzsiniz. Niyə? Çünki o sənin qardaşındır. Tam dəqiqləşməyib hələ. Necə yəni qardaşıq? Sizin... İkinizdə də eyni yerdə xal var. Harada? Haramız zəhna, sən nə danışırsan? Mən bu qədər cəmatın içində onu açıb göstərə bilmərəm. Mən bildim söhbət hansı xaldan gedir. Düz 20 il bundan əvvəl Dehlinin küçələrində gəzirdim. Silah səndə qalsın, əlində açılar. Birdən bərk yağış yağdı. Tut ucundan göyə çıx. Mən məcbur olub yaxınlıqda yaşayan Şakanın evinə sığındım. Demək, mən Şakanın oğluyam? Qardaşım, mən həmişə o xalıma baxanda qeyri-ixtiyari darıxırdım. Bilirdim, o xaldan başqa haradasa yenə var. Və səni tapdım, qardaşım. Sənin suyun həmişə mənə şirin gəlib. İcazə ver səni qucaqlayım. İcazə ver, həm onun ağzını yumum, qardaşım. Həm də, yəqin ki, onda artıq gözün yoxdur, mən ondan evlənim. Xoşbəxt ol, qardaşım. Xoşbəxt olun. Amma, səndən bir xahişim var ki... Buyur. Başınız aylanda, onun nəslinə bir göz gəldir. Gör orada, halal, düyü, əmmi, yemiş... Bir qız varsa onun mənim üçün düz qoş. O məndə. O məndə. Sağ ol, anam. Sağ ol. Qardaşım, sən deyil. Nəhəyət ki, xoşbət, oxuma. Nəhəyət. Bircə oxuma. Bircə oxuma. Yox. İcazəsiz oxuma. Yaxşım, sən üçün. Getdik. Sağ olun. Dayanın. Zibili çıxdı. Zibili çıxdı deyəm. Nə olub? Siz evlənə bilməzsiniz.
bacı qardaşsız. Bacı mənəm? Yox. Yox, yoxsa bacı başqadır. Düz 22 il bundan əvvəl Qanqa çayının sahilində xalça yuyurdum. Birdən hava dəyişdi, bəh külək əsdi. Mən məcbur olub çayın sahilində yaşayan Çopranın evinə sığındım. Axı bu nə qədər? Mən belə başa düşdüm ki, biz sığınacaq məhsuluyuq. Olsun, demək, sən mənim bacımsan. Bu iyrənc səs ancaq bizim nəsildə ola bilərdir. Bir dəqiqə mənə qulaq asın. Burada məndən çocuğu yoxdur. Belə desə icazə verin, bu qızı mən alın. Həm də bunun yaşı keçir. Məncə də evdə qalası deyiləm ki. Mənə bax, bir yedən. Dayanın! Ayda! Dayanın. Görün anam nə deyir, dayanın. Siz evlənə bilməzsiniz. Axı, niyə? Niyə axı? Mən evdə qalmalıyam məyər? Çünki eyni xaldan onda da var. Düz 24 il bundan əvvəl. Bəs, yana bu. Ana, bu sığınacaq neçədə nədir? Biz neçə bacı qardaşıq? Mən belə başa düşdüyüm, üzr istəyirəm mən. Hər hava şəraiti pisləşəndə bizim növbəti sığınacaqda başqa bacı qardaşıq. Düz 24 il bundan əvvəl. İcazə verin, mən atamı tanıyım. Kimdir mənim atam? Kəşmirdə düyü yığırdım. Birdən hava döndü. Dolu yağmağa başladı. O vaxtdan bizim düyüyə meyilliyimiz var. Və mən məcbur olub düyü sahəsinin yiyəsi Şahrukanın evinə sığındım. Mən bəxtimə bax, Şahrukan çıxdı. Ana, mən bu dəqiqə öz başımı itirmişəm. Söhbət eləyirlər. Ana, sən mən bu dəqiqə başımı itirmişəm. Mən bilmirəm kim kimin nə idi. Mən bilmirəm heç qal haradadır. Siz nə danışırsınız, ana? Hə? Sən... Bunu necə eləmsən, ana? Hər ocaqda bir iz qoymuşsan, ana? Mənə bax. Gəl ondan sən. Özümüz həl almaq üçün. Bir dənə yaxşı musiqi, oynayaq. Sonra görək kim kimdir daha. Oynayaq. Musiqi! Şir elə həmin şirdir mənim qardaşım. Saat elə 11-dir mənim qardaşım. Mən başa düşə bilmirəm. Siz hansı günümüzə oynuyorsunuz? Valla, mən ata tapmayacağım, ona görə oynayam. Səninlə yarımçıq qalan həqq hesabımız var. Düzü 20 il bundan öncə. 20 il bundan öncə sən məni məcbur eləyib mənim əlimdən atam öldürdün.
İndi qisas vaxtıdır. Dayan! Utarmadı bu sığınacaq ana. Bunun nə idiyatı? Oğlum, əsil xalların sahibi odur. Xalxananın yiyəsi budur. Xalxananın sahibi buymuş. Mən sənə necə ata deyim? Deməli öldürdüyüm də atan deyilmiş. Başım itdi. Oğlum. Oğlum Raj. Balıkın anı ne anı? Dolay mı anı? İstiyorsan öldür beni, al kısasını oğlum. Yok ata. Heç kim tərpənməsin. Dayanın. Mən Hindistan polisiyəm və burada araşdırma aparmalıyam. Dayanın. Bura gəl, mən buradayım. Sən zaman bizə qatma, sən zaman. Sən zaman bizə qatma. Onsuz da bu nəslin yiyəsi yoxdur. Davay, deyəm. Gəl, gəl. Mən sən yiyək günləcəz, xalım, xal çox ol. Dayanın! Ola bilməz, qardaşımız! Gəl, mən bərdə. Dayanın, qardaşımız! Eyni xaldan. Eyni sığınacaq, eyni xal. Qardaşlarım! Gəl, gəl, mənim bəmbərdə. Mədələ, qəhət yəqədə. Gəl, gəlin, gedək, bunu qeyd eləmək lazım. Gedək. Oynaq, eylənək. Gedək, gedək. Gəl, gedək. Gəl, bəmbərdə. Gedək, xalımıza baxa, xalımıza. Xoşbəxt sonluq. Uşaqlar qardaşına qovuşdular, imbolikl haydi. Çox şükür. Şükürlər olsun Tanrıma. Deyirəm, hava yaman tutulub. Deyəsən, yağış yağacaq. Sinoptiklər deyib ki, qar yağacaq.